60 saylı Salyan Neftçala seçki dairəsindən namizəd olan Anavətən Partiyasının sədri Fəzail Ağamaliyev bu dəfə əməlli başlı faciəvi situasiya ilə qarşılaşıb. Seçicilərlə görüşə gələn namizəd seçicilərin sərt reaksiyası ilə üzləşib. Fəzail Ağamaliyev seçiciləri sakitləşdirməyə çalışsa da seçicilər onun heç bir sözünü dinləmədən çıxıb getməsini tələb ediblər. Məcburiyyət qarşısında Fəzail Ağamaliyev avtomobilinə tərəf getmək istəyərkən seçicilər onu fitə basaraq əsil film nümayiş etdiriblər. Polis əməkdaşlarının yüksək səyi nəticəsində Fəzail Ağamaliyev canını qurtara bilib. Fəzail Ağamaliyevin avtomobili yola düşəndən sonra səhnəyə filmin əsas qəhrəmanı eyni dairədən namizəd olan Kamil Musəvi meydana atılıb. Biz heç kimə imkan verməyəcəyik, üstəlik dilindən təhqiramiz ifadə çıxardan əsr qəhrəman Kamil Musəvi meydanı ələ almağı bacarıb. Qeyd edək, ictimai yerdə təhqir işlədən deputatlığa namizəd Kamil Musəvi aprel döyüşlərinin qazisidir. Görüntülər sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. Əkbər Sadiyev müqabil Hüseyin Ümid TV xəbər. Başa salacağım. İnşallah. Heç kim korkmasın. Korkmayın.